Mənə 100 il ömür arzulamayım. Xəzan yarpağı tək qovmasın külək. Gözlərim görsə də, ayağım, əlim əsalı olanda dayansın ürək. Mənə 100 il ömür arzulamayın. Bu qədər yaşayan hansı çiçəkdir? Mən yaşda qalmırsa tay tuşum tayım, qurdla qiyamətə qalmaq deməkdir. Mənə 100 il ömür arzulamayın. Mənə 100 il ömür arzulamayın. Yerişim, gülüşüm, səsim bitməsin. Məndən cavan olan, gümrah olanlar çiynimdə dünyadan köçüb getməsin. Mənə elə ömür arzulayın ki, ölüncə ümman tək çağlaya bilim. Qapı pəncərəni öz evimdəki özüm aça bilim, bağlaya bilim. Tanrıdan bir ömür diliyim mənə. Həyatım sevgi ilə baxsın üzümə. Görsün, yad payına şərik deyiləm. Gərək olmayanda özüm özümə. Deməli, heç kəsə gərək deyiləm. Sağlıqlar deyəndə şənimə dostlar, nə özüm kövrəliyim, nə sizə gülüm. Tanrıdan bir ömür diliyim mənə, belə hər vaxt sevə bilim, sevilə bilim. Mənə 100 il ömür arzulamayın, yerişim, gülüşüm, səsim itməsin. Dünyaya qalacaq malı dünyanın, karvanın lənətə batıb getməsin. Mənə 100 il ömür arzulamayın. Mənə elə ömür arzulayın ki, hər vaxt sevə bilim, sevilə bilim. Mənə elə ömür arzulayın ki, ölüncə ümman tək çağlaya bilim.